Bakıda təşkil olunan 23 yaşa dək güləşçilər arasında Avropa çempionatı davam edir. 3-ü qızıl olmaqla 8 medal əldə edərək komanda hesabında birinci olan Yunan-Roma güləşçilərimizin ardından qadın güləşçilərimiz medallar uğrunda mübarizəyə qoşulub. 59 kilogram çəkidə təsəlli verici görüşdə Çexiyalı rəqibi Anna Mikhalkovaya qalib gələn Ruzanna Məmmədova bürünc medal uğrunda qarşılaşmaya çıxıb. Burada Rumuniya təmsilçisi Anna Maria Puyu ilə qarşılaşan Məmmədova qısa müddət ərzində rəqibin kürəyini xalçaya sıxaraq təmiz qələbə qazanıb və bürünc medala sahib çıxıb. Bugün həmçinin mübarizəyə qoşulan qadın güləşçilərimiz daha yüksək nəticələrlə nazarkeşlərimizi sevindiriblər. 53 kilogram çəkidə Elnurə Məmmədova görüşlərini qələbə ilə başa vuraraq Avropa çempionatının finalına yüksəlib. 57 kilogram çəkidəki təmsilçimiz Jalə Əliyeva da analoji uğura imza atıb. Bolqarıstan və Ukraynadan olan rəqiblərini məğlub edən Jalə həlledici görüşdə iştirak hüququ qazanıb. Hər iki güləşçimiz sabah qızıl uğrunda mübarizə aparacaqlar. Mənim hələ 17 yaşım var, hələ gənclərdə birinci ilimdə, artıq 3 ilim var gənclərdə. Hətta 5 il uyurmuş yaşlar arasında mən güləşə bilərəm. Məclislərdən bir tələb olunmasa da, mənə qarşı çox böyük inan var idi. Və bu inan məndə stimul yaratdı. O stimulun sayəsində də mən bura çempion olmağa gəlmişdim əslində. Qismət olmadı. Bundan yaxşıları inşallah olacaq.